Salam, İqtisadiyyat Xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayırıq. Azərbaycan son 20 ildə sənaye istehsalını 22 dəfə artırıb. Bu açıqlamanı İqtisadiyyat Naziri Mikayıl Cabbarov edib. Bildirib ki, qeyd olunan müddət ərzində Azərbaycanda istehsal olunan sənaye məhsullarının illik dəyəri 4 milyard manatdan 86,4 milyard manata çatıb. Sentyabrda Azərbaycan 607 min barel neft hasil edib. Hesabat dövründə ölkəmizin gündəlik xam neft hasilatı 491 min barel olub. Kondensat hasilatı isə 116 min barel təşkil edib. Qeyd edək ki, OPEC Plus əməkdaşlığı çərçivəsində ilin sonuna kimi Azərbaycanın ixtisarlarla bağlı öhdəliyi gündəlik 33 min barel, gündəlik xam neft hasilatı üzrə kvotası isə 684 min bareldir. Bu deməkdir ki, Azərbaycan OPEC kvotasının 71,8%-ni istifadə edib. Azərbaycanda 1862 megavat həcmində yaşıl güclər ölkənin enerji sisteminə inteqrasiya olunacaq. Bu proses 2027-ci ilin sonuna qədər davam edəcək. Yaşıl güclərin ölkənin enerji sisteminə inteqrasiyasının təmin edilməsi üçün elektrik enerjisi şəbəkəsinin gücləndirilməsi üzrə dövlət proqramının hazırlanması nəzərdə tutulur. Naxçıvanda ilk dəfə taxıl istehsalçıları dövlət hesabından toxumlarla təmin olunacaq. Naxçıvan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, ötən ilin payızlıq, bu ilin isə yazlıq əkinləri üzrə ümumilikdə 21247 hektar sahədə taxıl əkini həyata keçirilib. 19797 hektar sahədə biçin aparılsa da, 1450 hektar sahədə biçin aparmaq mümkün olmuyor. Bunun səbəbi isə istehsalçıların düzgün olmayan toxumlardan istifadə etməsidir. Problemin aradan qaldırılması üçün taxıl istehsalçılarına dövlətin dəstəyi hesabına toxum verilməsi qərarı alınıb. Bugün Milli Məclisin plenar iclasında aviasiya haqqında yeni qanun layihəsi müzakirəyə çıxarılıb. Azərbaycan Respublikasının hava məkanından istifadəni və aviasiya sahəsində fəaliyyəti tənzimləyən qanun layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Elon Musk bir gündə 16 milyard dolardan çox vəsait itirib. Buna Tesla'nın 3-cü rübdəki zəif performansı səbəb olub. Çünki Tesla'nın 3-cü rübdəki zəif maliyyə göstəriciləri şirkətin səhmlərini 9,3% ucuzlaşdırıb. Maliyyə etkilərinə baxmayaraq, Musk'ın sərvəti bu il 72,6 milyard dolar artaraq hazırda 210 milyard dolar dəyərində qiymətləndirilir. Sahibkar dünyanın ən varlı adamı olaraq qalır. Azərbaycan büdcəsinin formalaşmasında uzun illər xüsusi rol oynayan neft və qaz sektoru öz mövqeyini təhvil verməkdədir. Artıq yaxın gələcəkdə qeyri-neft-qaz sektoru iqtisadi artımın əsas hərəkət verici qüvvəsi olacağı gözlənilir. Bəs bu sektorda hansı sahələr prioritet sayılır? Ətraflı əməkdaşımız Xatirə Nəsirlinin sürətində. 2027-ci ildə ümumdaxili məhsulda qeyri-neft-qaz sektorunun payının 78,7%-ə çatacağı proqnozlaşdırılır. Bu barədə Maliyyə Nazirliyinin 2024-2027-ci illər üzrə orta müddətli büdcə çərçivəsində məlumat verilib. Ümumən ölkədə aparılan iqtisadi siyasətin ən başlıca istiqaməti qeyri-neft sektorunun daha da inkişaf etdirilməsi və rəqabət qabiliyyətli ixrac yönlü məhsulların dünya bazarına çıxardılması və ölkə büdcəsinin gəlirlərində qeyri-neft sektorunun gəlirlərinin daha da artırılması. Hədəf bundan ibarət. Dövlət büdcəsinin həm gəlirlərində, ümumdaxili məhsulun tərkibində qeyri-neft-qaz sektorunun pay getdikcə daha da artır. Bu, ümumən qarşıya qoyulan bir strategiyadır, bir məqsəddir və biz bunu hər il bu dinamikanı görürük. Gələn il qeyri-neft ödəyiminin 84,2, 2027-ci ildə isə 106,8 milyard manata qədər artacağı proqnozlaşdırılır. Bu deməkdir ki, orta müddətli dövrdə real artım tempi 4,6-5% intervalında olacaq. Ümumdaxili məhsulu yaradacaq konkret sahələrə gəlincə, burada əsas istiqamətlərdən biri yaşıl enerjiyə keçiddir, elektrik enerjisi istehsalının genişləndirilməsidir və ölkənin elektrik enerjisi ixracının artırılmasıdır. Və bu istiqamətdə də biz növbəti illərdə əslində 2022-ci ildən proseslər gedir və 700 megavata qədər yaşıl mənbələr əsasında günəş və külək enerjisi əsasında elektrik enerjisi istehsalı üçün artıq investisiyalarda qoyulma prosesindədir və biz növbəti etapda, növbəti mərhələlərdə artıq qeyri-neft ixracında elektrik enerjisinin ixracının həcminin artacağını görəcəyik.
Dövlət dəstəyinin həm də sənayenin, turizmin inkişafına təkən verəcəyi gözlənilir. Qeyri-neft sektorunda artıma səbəb olacaq amillərdən biri isə işğaldan azad edilən rayonların da Azərbaycan iqtisadiyyatına qatılmasıdır. Qarabağın və Şərqi Zəngəzurun tam işğaldan azad olunması və burada bu zonanın potensialı, kənd təsərrüfatı potensialı artıq iqtisadi artıma öz töhfəsini verəcək. Yəni, bu ərazilərdə əkinçilik, bağçılıq, heyvandarlığın inkişaf etdirilməsinin potensialı mövcuddur. Bu da iqtisadi artımımız üçün əlavə stimul verəcək. Bundan başqa işğaldan azad olmuş ərazilərin həm də bir belə deyək də faydalı qazıntı yataqları var ki, bunların da sürətli istismarı cəlb edilməsi, investisiyaların qoyulması iqtisadiyyatın strukturunda qeyri-neft sektorunu artıracaq. Ümumilikdə bu sahədəki inkişafın neft-qaz sektorunda gözlənilən geriləməni qarşılayaraq ölkənin ümumi iqtisadi artımını təmin edəcəyi proqnozlaşdırılır. Gözləntilərin özünü doğrultması isə azad və rəqabətli sahibkarlıq mühitinin daha da genişlənməsi, şəffaflığın, hesabatlılığın təmin edəməkdir. Xatirə Nəsirli, Səma Pənəhova, Əntiqə Fərəcova, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız. Milli Məclisin bugün keçirilən iclasında müzakirələrə çıxarılan rəqabət məcəlləsinin təsdiq edilməsi haqqında qanun layihəsi ikinci oxunuşda qəbul olunub. Məcəllə hökmran mövqeydən sui istifadənin qarşısının alınması və rəqabət neytrallığının təmin edilməsinə xidmət etməklə yanaşı sahibkarlıq subyektlərinin fəaliyyətinin stimullaşdırılmasında imkan yaradacaq. Qanun layihəsi rəqabət mühitinin inkişaf etdirilməsi və institusional bazanın möhkəmləndirilməsi istiqamətində insarlaşma meyllərinin iqtisadi fəaliyyətə və dövlət büdcəsinə mənfi təsirlərinin aradan qaldırılmasına imkan verən əhatəli bir hüquqi çərçivə yaradır. Sənəddə rəqabət sahəsində bazar subyektlərinin vəzifələri və hüquqları, rəqabəti məhdudlaşdıran sazişlər, haqsız rəqabət, rəqabət qanunvericiliyinə əməl edilməsinə görə dövlət nəzarəti tədbirləri, rəqabət qanunvericiliyinin pozulmasına görə məsuliyyət və digər məsələlər yer almışdır. Beləliklə, layihənin qüvvəyə minməsi nəticəsində iqtisadiyyatın inkişafında özəl sektorun mühüm rolu getdikcə artaraq azad və sağlam rəqabət mühitinin yaranmasını təmin edəcək. İkincisi, ölkənin sürətli iqtisadi inkişafına dəlalət edən və müasir çağırışlara cavab verən bazar münasibətlərinin inkişafına və qorunmasına şərait yaranacaq və nəhayət sonuncusu insarlığa kartel sövdələşmələrinə və qiymət manipulyasiyalarına qarşı effektiv mübarizə aparılmasına imkan yaranacaqdır. Azərbaycanda strateji əhəmiyyətli mallar müəyyənləşdirilir. Bununla bağlı məsələ Milli Məclisin bugünkü plenar iclasında müzakirə olunub. Dövlət ehtiyatları haqqında qanunda öz əksini tapan layihə bir sıra gündəlik tələbatı ödəyən məhsulları əhatə edəcək. Layihəyə əsasən ölkənin istehlak bazarında strateji əhəmiyyətli mallar bir sıra gündəlik tələbatı ödəyən məhsulların məcmusudur. Qeyd edək ki, müzakirələrdən sonra strateji əhəmiyyətli mallarla bağlı sənəd təsvir ömrəyə qoyularaq birinci oxunuşda qəbul edilib. Ölkənin ən böyük korporativ banklarına olan Paşa Bankın gələn ilin sonlarında Şuşada filialının açılması planlaşdırılır. Bu barədə bankın 6 aylıq fəaliyyətinin yekunlarına həsr olunan mətbuat konfransında məlumat verilib. Bank sektorunda 18,3% paya malik Paşa Bank Ələt Azad İqtisadi Zonasında rezident bank statusu alıb. Ümumilikdə uzun müddətli miqyasda iqtisadi fəallıq haqqında danışsaq, düşünürəm ki, Azad İqtisadi Zona çox böyük töhfəsi olacaq. Gümanımız və ümidimiz odur ki, eyni nəticələr bizdə də, Azərbaycanda da bu nəticələri görəcəyik. Biz də rezident bank olaraq təbii ki, həmin iqtisadi fəallığın həyata keçirilməsi üçün real sektorun aparıcı bank olaraq öz töhfəmizi verməyə davam edəcək. Real biznesi dəstəkləməkdə qabaqcıl yerlərdən birini tutan Paşa Bank sahibkarlığın inkişafı fondunun xətti ilə də güzəşli kreditləşmədə yaxından iştirak edir. Onun güzəşli kreditləşmədə payı artıq 19%-ə çatıb. 6 ay ərzində kapitallaşmada qeydə alınan artımların həcmi 18%-ə çataraq Paşa Bankı sistem əhəmiyyətli maliyyə qurumuna çevirib. Bankın kapital adekvatlıq səviyyəsi 17-82 yaxud 18% ətrafındadır. Ötən ilin bu dövründə bu 14% ətrafında olmuşdu. Paşa Bank 6 aylıq nəticələrə görə, aktivlərinə görə birinci korporativ bankdır bazarda və kapital həcminə görə isə ikinci korporativ böyük bankdır.
Öz filial şəbəkəsini genişləndirən bank gələn ilin sonlarında Şuşada filialını açmağı planlaşdırır. Filial Qarabağ regionunu, o cümlədən Xankəndi şəhərini əhatə edəcək. Qarabağ zonasını biz Şuşadan başlayacağıq və artıq planlar, strategiya, hətta gələn ildən işçilərlə bağlı müəyyən addımlar görülməsi bizə tapşırılıb. Həmən zonada yaşayan insanların arasında biz də belə deyək, müəyyən personal başlayacağıq axtarmağa. Gürcüstan və Türkiyədə də filialları olan bank korporativ sosial məsuliyyət sahəsində də uğurla çalışır. İlin sonuna dək bu sahəyə xərclənən vəsait 2 milyon manata çatacaq. Bank artıq BMT-nin qlobal sosial sazişinə də qoşularaq layihə çərçivəsində mədəni abidələrin və ətraf mühitin qorunmasında yaxından iştirak edir. Əli Rızayev, Kamran İsayev, Röya Bələniyarlı, İqtisadiyyat Xəbərləri. Azərbaycanda elektrik enerjisi şəbəkəsinin gücləndirilməsi üzrə dövlət proqramı hazırlanacaq. Sənəddə həm ənənəvi, həm də yaşıl enerji ilə bağlı məsələlərin hüquqi bazası və genişləndirilməsi ilə bağlı müddalara yer ayrılacaq. Dövlət proqramının hazırlanmasında məqsəd 2027-ci ilin sonuna dək enerji sisteminə 1862 megavat həcmində yaşıl güclərin inteqrasiyasını təmin etmək üçün şəbəkələrin gücləndirilməsidir. Bununla yanaşı hədəfdə 2030-cu ilə dək Xəzər, Avropa İttifaqı, Yaşıl Enerji və Azərbaycan, Türkiyə, Avropa dəhlizlərinin yaradılması və şaxələndirilmiş marşrutlarla təxminən 5 gigavat həcmində yaşıl elektrik enerjisinin ixracı da var. Dövlət proqramı özündə enerji sistemində gücləndirmə tədbirlərini, idarə etmə və nəzarət tədbirlərini, eyni zamanda bərpa olunan enerji mənbələrinin şəbəkəyə qoşulması ilə bağlı konkret yarım stansiyaların, elektrik və iş xəttlərinin çəkilməsi tədbirlərini və ən önəmli tədbirlərdən biri olan enerji saxlanıcı sistemlərinin yaradılmasıdır. Dövlət proqramında Xəzər dənizindən başlayan Azərbaycan, Gürcüstan, Qara dənizdən keçməklə Rumıniya, Macaristanı əhatə edən və Bulqaristanın da qoşulduğu dəhlizin texniki iqtisadi əsaslandırılması da yer alacaq. Ən vacib amillərdən biri şəbəkənin gücləndirilməsidir və şəbəkələrin inkişafının bu bərpa olunan enerji mənbələrindən istifadə sahəsi ilə ayaqlaşa bilməməsi də ən önəmli maneələrdən biri hesab olunur. Azərbaycan da təbii ki, bu prosesdən kənarda deyil, ona görə də şəbəkələrin gücləndirilməsini həyata keçirməlidir. Biz məsələn şirkət cəlb etməklə enerji sisteminin təhlilini apardıq və hal-hazırda bu prosesdə davam edir. Bu tədbirlərin nəticəsində enerji sistemində gücləndirmə tədbirlərinin zəruriliyi bir daha qiymətləndirildi və tədbirlər, konkret onların xərc maddələri təhlil olundu. Proqrama Azərbaycan və Türkiyədə bərpa olunan enerji mənbələrindən istehsal olunan elektrik enerjisinin ötürülməsi, Naxçıvan üzərindən Türkiyə-Azərbaycan qarşılıqlı əlaqə layihəsinin icrası, Muxtar Respublikada enerji şirkətləri ilə əsasən ixrac yönümlü razılaşmaların əldə olunması da daxil edilib. Rövşən Əliyev, Novruz Kazımov, Röya Bələniyarlı, İqtisadiyyat Xəbərləri. Amazon şirkəti tezliklə Avropaya da yükləri dronla çatdıracaq. Bu məqsədlə gələn ilin sonundan Prime Air dronlarının fəaliyyətinə start veriləcək. Sifarişləri alan ilk ölkələr İtaliya və Böyük Britaniya olacaq. Dronlar şirkətin gündəlik çatdırılma üzrə logistik paylaşdırma mərkəzləri vasitəsilə idarə ediləcək. Qeyd edək ki, hazırda həmin mərkəzlər çatdırılmanı yük maşınları və digər minik vasitələri ilə həyata keçirirlər. Şirkət yeni sistemin köməyi ilə 2030-cu ilədək illik sifarişləri 500 milyona çatdırmağı hədəfləyib. Xatırladaq ki, Amazon artıq bir neçə ildir ki, ABŞ-yə yüklərin çatdırılmasında dronlardan istifadə edir. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə də məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesablarımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Efirimiz isə Oğul filminin nümayişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.